Selam kızlar, ben Arzu. Kanalıma hoş gelmişsiniz. Bundan sonra ümid edirəm ki, tez-tez videolarda görüşəcəyik. Videolarım artık sadece makyaj hakkında olmayacak, her şey hakkında çekeceğim. Mesela gündelik aldığım ev için olan aksesuarlardır, özüm için olan aksesuarlar, harici saytlardan sipariş edeyim paltarlar vs. Bu tipte videolar çekeceğim. Make-up videolarının elave olarak sözsüz ki make-up videoları, make-up məhsulları hakkında etraflı, izahlı videolarım da həmişə olacak. Bütün o videoları izlemek için ilk növbədən deyim ki, kanalıma abone olmağı, Instagram sayfamı izlemeyi unutmayın. Bugünkü videomuz ne hakkındadır? Bugünkü videomuz ev aksesuarları hakkındadır. Demek ki bu yaxınlarda Instagram'da karantin günlerinde boşurduk diye hamımız bütün günü böyle Instagram'da fırlanandı. Qabağıma bir tane sayfa çıxdı. Demek ki burada ev aksesuarları falan satılır. Bir növ Ikea'ya oxşuyur. Sen de Bakıda böyle bir mağaza var imiş. Sadece olarak benim haberim yok idi. Bu mağaza 3 ünvanda yerleşir. Mənə ən yaxın olan Metroparkıydı. Metroparkın deməli altında rahat market var. Yəqin Nərmanovda yaşayanların çoxu tanıyacaq. Onun düz yanındadır. Belə aşağı düşürsüz oradadır. Geniş yerdir. Çeşit çoxdur. Neler almışamsa bugün onları sizə göstərəcəm. Qeyd edeyim ki, Cavan səsi gəlir orada. Yəqin ki, eşidirsiniz. Bu dəqiqə otağa girməyin hayındadır. İlk növbədə qeyd eləmək istəyirəm ki, bu video sponsorlu video deyil. Yəni ki, bütün məhsulları özüm almışam. Bu da çekimdir. Özüm seçmişəm. İstədiyim məhsullardır. Sadəcə olaraq mənim zövqümdən olan məhsullardır ki, sizə göstərmək istəyirəm. Arada bir ora baxıram. Kompüterimə görüm video davam edir. Yoxsa yox, birdən dayanar bilmərəm. Maşallah. Ay maşallah, nə ağırdır. Bir tane de böyle video şey çekeyim, belki kapak fotoğrafı koyaram. Neyse, bu demeli benim aldıklarımdır. Hamısı bunun içindedir. Gəlin nədən başlayaq, bu mağazanın adından. Hamı bu mağazaya bir ad koyub, bir cür çağırır. Biri deyir, bilmirəm o cızı ki nədir, o mağazaya bax. Biri deyir, cüysaya bax. Biri deyir, cüysaya bax. Nə tər oxunulur, gəlin ona bax. Ümumiyyətlə, mən nəyəsə oxunuşum, düzgün formasını bilmək istəyəndə. Girirəm Google Translate'a, tez yazıram ora. Məsələn, indi bu markanın adını yazdım. O da qapıda çıxır ki, Danış, yəqin ki, bu nəsə Almanca bir şeydir. Basıram. Və gəlin qulaqsaq görəyib, mağazanın adı necə tələfiz olunmalıdır? Yusk. Yusk. Deməli, mağazamızın adı Yusk. Yusk mağazasından aldıqlarımı göstərəcəm sizə. Nələr, nələr var burada. Gəlin bunu qoyum bu tərəfə, bu tərəf daha genişdir. Hoppa! Hamısı bura keçdi. Nədən başlayaq görəsən biləcəm. Gəlin bir açaq görək nədir. Bunun içində nə var? Ay, ən çox bəyəndiyimdən başladıq. Ən çox bəyəndiyimdən. Bunu deməli, yəqin ki, Pinterest-də də tez-tez görürsünüz. Instagram səhifələrində də tez-tez görürsünüz. Baxın, necə gözəl aksesuardır. Belə qoyun bura, baxın. Deməli, bir şey deyim. Bizim deməli, bu qonaq otağımız gümüşü tonlardadır. Ona görə bura həmişə nə salındı? Gümüşü tonlarda alıram. Qızıl rəngi bura qatmaq istəmirəm. Bizim otaq isə tam əksinə qızılı tonlardadır. Orada qızılı tonlarda aksesuarlar alıram. İkisini bir-birinə qatmağı çox sevmirəm. Bunu da bizim otağa qoyacağım. Mənim make-up stolumun üstünə. Məncə qəşən görünəcək. Orada mənim qızıl rənglə belə tepsim var. Yəqin görmüşsünüz. Parfümlərimi falan paylaşmışdım bu yaxınlarda. Onu H&M-dən almışdım. Bu isə mağazana deyə yenə yanmacaqdır. Yusk'dandır. Yusk mağazasındandır. Çox şirin, qəşəng bir şeydir. Deməli, sonra keçək. Burada nə var? Yoldaşım deyir ki, mağazaya girən kimi birinci əlim bunu atmışam. Yoldaşım deyir ki, sən o boyda olub bunu almağa gəlmişdin. Deyirəm, yox, bunu prosto axtarırdım da. Güllərimi belə arada yarpaqlarını sulamaq üçün istəyirdim. Ikea'da bu tipdə bir şey görmüşdüm. Yaxşı ki, bu da qabağıma çıxdı. Da bir də Ikea'dan, xaricdən sipariş eləməyə ehtiyac olmadı. Bunun içində su dolduracağım. Bəzi güllərim var ki, olan yarpağı nəmi sevir. Ona görə də ehtiyatlı bir şəkildə olan yarpaqlarını bundan sulayacağım. Qiymətlərini deyim, bilmirəm. Qiymətlərini sizə bir baxaq. Əgər altında falan qiyməti varsa sizə deyərəm. Çəkim də var. Ya da ki, mən aşağıda qiymətləri ilə bir yerdə qeyd edirəm. İndi vaxtımız getməsin qiymətlərini axtarmağımıza. Bu belə. Sonra nə gəlir, nə gəlir? Ay Allah, burada çox gözəl bir şey var. Sizcə nədir, qızlar?
2 tane qırılası məhsul var ki, onları belə bağlayıblar. Nələrini sizə göstərəcəm. Buna baxın, buna baxın. Mən buna oxşar bir şey H&M-də görmüşdüm. Bir de aşağı koyayım ben danışınca. Bunu H&M'də görmüşdüm. Ve almaq istəyirdim. Hazırda da indirmə düşmüşdü. Mesela qabağıma bu çıxdı. Dedim elə onun burada gəlməyi falan. Ən yaxşısı bunu alım. Gözüm görüb. Hər yerini bilirəm ki necədir. Özde baxın ince detay nədir. Ortasında belə bir xət var. Elə bilsən ki içərisində başa istədə su var. Su buradan da həmişə. Bunun içərisində mən qəşəng güllər boyayacağım. Ümumiyyətlə sizə məsləhət görürəm ki, yaz gəlir, evə qəşəng güldanları alın və çoxlu güllər alın. Məsələn, evdə oturmuşsunuz, sifariş edin ax çiçəyimlə və yaxud da ki, başqa bir çiçəyi yerindən evə qəşəng güllər göndərsinlər. İnanın, güllər evin həm abı havasını dəyişir, həm də ki, blogger olmaq istəyənlərə demək istəyirəm ki, evdə güllər olanda, gözəl güldanları olanda çox qəşəng şəkillər alınır. Bunu nəzərə alın, ona görə də güldanları gözdən kaçırmayın. İşdir. Bu güldan çox gözəldir. Axırda çəkə baxa-baxa qiymətlərini qeyd eləyəcəm. Sonra sizə bir dənə də qəşəm məhsul göstərəcəm. Məhsuldan ötürürəyəm gedib. Deməli, bunu hara qoymağa kirəşirəm. Planımda var ki, balkonu qəşəng bəzəyəcəm. Aksesuarlarla falan. Oraya üçün yaxşı elə fikirləşmişəm. Orada bunu istifadə eləmək istəyirəm. Üstündə nə yazılıb? Home is where our story begins. Qəşəngdir. Bu, amma sırf belədir deyə, yəni almamışam. Bunu da əsas incə detalını sizə göstərəcəm. Bunu deməli açsam, içərisində şey var. Buradan yandırırsam. Yandırdım. Görürsünüz, işıqları yanır. Görürsünüz. Demirəm, işıqları necə görürsünüz. Amma çox qəşəngdir. Çox qəşəngdir. Bunu tək şəkil elə çəksəm, siz necə gözəl alınlar. Ürəyim getdi də, bundan ötürü görən kimi götürdüm. Baxın, bunu ala bilərsiniz. Məncə siz də beğenəcəksiniz. Həm balkonlarda qəşəng görünər, həm ayrıca evə qoysunuz. Evdə belə gözəl görünəsə bir məhsuldur. Sonra nə almışam? Smoothie. Smoothie içmək üçün bu qablardan almışam. Birinci bir dənə aldım. Bu rəngdə qapağı olanı. Sonra fikirləşdim ki, tək içəsi deyiləm ki, paxıl olmuyum. Bir dənə də qara rəngini almışam. Bu görüm onu hara qoydular. Hə. Qara yox, mavi rəngini götürdüm. Dedim, ikisi də qoy pastel tonlarında olsun. Həmişə elə şey fikir verir, nəsə alanda rənglərini bir-birinə uyğunlaşdırmasam. Bunu bu rəng aldımsa, bu artıq pastel tonudur. Ona görə də yanındakində ona uyğun pastel ton götürdüm. Qara götürmədim. Bunlarda qəşəng görünür, bunlarda da smoothie içmək olar. Sırf smoothie içmək üçün də belə. Elə bilər, sabun aldım. Yox, hələ yüzünü belə şey eləmərəm. Sonra nə gəlir? Yenə mənim balkon şalan ideyalarımı gözəlləşdirəcək bir şey ışıq aldım. Yenə fikirləşirəm ki, bunu balkonda divarda asım. Ay, bu ürək formasındaymış ki. Fikir verməmişəm. Mən deyə biləm, yumru-yumrudur. Sən demə, ürəyəymiş. 10 dənə şalan ibarət şeydir, qızlar. Balkonda asım çox romantik bir avu hava verəcək. Bu ışıqları yandıraq. Burada knopkası var. Yanmadı. Qoy görək. Yandı. A-a. İşləmədi. Qoy. Sən niyə işləmədi? Hı? Bateriyası yoxmuş, ona görə işləmədi. Buna batareya alıb taxacaq. Nəsə də özünüz gördünüz. Belə bir formada işıqları gözəl yanır. İnşallah qismət olsun. Balkonumuzu düzəldəndən sonra bunlardan bir şəkil atacağım. Siz də indən gedin alın. Əgər yumru top formasını görsəz onu alın. O da qəşəngdir, bu da qəşəngdir. Sonra nə alın? Belə bir dənə şəkil. Bu şəkili çox bəyəndim görəndə. Qeyd edim ki, orada bunun daha böyük formaları da var idi. Bu neçədir? Bu 13-18 cm-dir. 13-18-ədir. Bu tipdə şəkilləri sevirəm. Həm bunlardan qəşən şəkil çəkdirmək olar. Məsələn, nəsə qoysam tutaq ki də krapatın üstünə ax pastel. Bu arada ax pastel almışam ağaqlarını. Onda şəkillər qəşəng alınsın deyə almışam. Blogger olduğunuzda günüm belədir. Ancaq girəsən ki, elə bir şey alım ki, həm mənə yararlı olsun, həm şəkillərdə qəşəng görünsün, həm qəşəng şəkillər çəkə bilim. Ağ rəngdə belə bir sırf pasteldir, döşək yüzüdür. Bunu almışam. Bunun üstündə məsələn bu olacaq. Tutaq ki, belə bir şəkil fikirləşəndə. Bir dənə budur. Belə üstündə pasteldə. Yanında kofedir. Nəsə, ya bir dənə...
ne de onun adı, yaşıl çay diyecektim. Neyse bir meyve çayıydı. Öyle bir şeyler ideyim var. Ümumiyyətlə bu her yerde güzel görünesi, her yerde güzel görünesi bir şekilde. Hoşuma geldi, hoşuma geldi, hoşuma geldi. Sağ ol, sağ ol. Sözsüz ki, Asılqa. Bu eve köçəndə başa düşdüm ki, mənim paltarlarımın qarmaqarşı olmasının səbəbi onları asmamağımdır. Asmıram, deyir, şkafa atıram, gözüm görmür. Amma asanda rahat bilirəm ki, hə, nə, nədir və səliqəli şəkildə qalır. Bravo'dan çoxlu asılqanlar almışdım, yalanlamasın. Bəlkə 60 neçədən asılqan almışdım, amma keyfiyyətsiz çıxdılar. Düzdür, ucuzuydu, amma keyfiyyətsiz çıxdı. Paltarı belə assan, tutaq ki, pencəkdir. Üstündə ikinci pencəyə asanda bu hissəsi plastik olduğundan qırılır. Bu amma plastik deyil. Bu dəfə artıq daha təcrübəliyəm. Ona görə də taxta olanı aldım. Qiymət də münasib idi. Hətta 7 manata falan gəlir. Neçədəndir? 1, 2, 3, 4, 5 dənəsi 7 manata falan gəlir. Amma möhkəm, keyfiyyətli şey yoxdur. İnanıram ki, bu qırılmayacaq. Bu qısa bir video olsun. Sırf bu mağazadan, Yusk mağazasından aldıqlarımı göstərdim. Zelhom'dan aldıqlarım var. Türkiyədən zakaz elədiklərim var. Onları bu videoya qatmaq istəmirəm. Amma onları da hissə-hissə eyniylə bu video kimi paylaşacağım. İndi gəlin bunların qiymətlərinə keçək. Başladıq. Deməli, Vaza. Vaza 29.90. Hətta 30 manata vaza almış. Bunu 30 manata almışam. Asılqan. Asılqan biri 10.90-ıymış. Burada tezə gəlmişdi. Bunun altında bir asılqan vardı. Qiyməti artıq 7.90 idi. Orada əməkdaşlar gəldi dedi ki, məncə bu da hətta o civarda olacaq. Çox baha olası deyil. 10.90-ıymış. Taxta da amma yəqin ki, keyfiyyətli olar. Çünki mənim Bravo'dan aldığımda 6.50 falan belə idi qiyməti. Amma qırılırdı. Göstərdiyim bayaqlı şəkil çərçivəsi 7.90. Sonra simli led ışıqlar. Hə, bu ürəklər. Bu ürəklər 14.90-ıymış. Qızlar 15 manatadır başdı. Sonra nə var? Dekorativ ışıqlar 12.90. Bunlardan ikisindən biri 12.90-dır, biri də 15.90-dır. Siz təxmini qiymətləri bildinizsə mağazaya gedəndə biləcəksiniz ki, üstünüzdə nə qədər pul götürməlisiniz. Sprey butulka 2.50. O bayaq güllərimi sulamaq üçün olan 2.50-dir. Sonra nə var burada? Sonra burada güzgü var. Güzgü 15.90. Güzgü mən nə almışam? Böyle güzgü mü olur arkadaş? Güzgü deyir, bu dekordur. Şişə banka smoothie için olanlar 3.50-ymiş bir dənəsi. Bunun döşək üzüdəki 15.90-ıymış ağ rəngdə olan 15.90. Ən çox aldıqlarından hansı xoşunuza gəldi? Ən çox nəyə bəyəndiniz? Mənə deyin. Nəyə gedib mən də alacağım deyirsiniz? Onu yazın aşağıda. Bu qədər videomu izlədiyiniz üçün çox sağ olun. Öpürəm sizi. İnşallah növbəti videolarda görüşənə qədər videomu bəyənməyi, rəy yazmağı, səhifəmə follow eləməyi, əgər bu videonu indi işte şayət YouTube-da paylaşsam, kanalıma abunə olmağı xahiş edirəm ki, unutmayın. Baka baka. Belə videolardan hələ çox gələcəm. Xəbəriniz olsun ha. Sağ olun bizdən.